mərhum müsənnif deyir. Deyir və fi kila hazeynil vəcihin. Deyir bu iki vəcihin hər ikisində mə əslil hüccə, hüccətin özü ilə bəhsun. Bəhsun yəni ki, bunda bəhs var, işğal var. Hə? Təəmmül var. İndi həmin o işğalı açıqlayır. Amma fil hüccə, amma deyir məsələn o hüccət ki gətirdi, niyə sən dedin ki, həqiqət-i şəriyə var? Hə? Fəli ənnə dəvə kounuha əsmaən li məaniyyəhə şəriyyə li səbqiha minha iləl fəhm ində itlaqiha. Deyir sən ki, deyir hüccət gətirdin ki, həqiqətən sən davun bunun üstündə idi ki, kounuha, həmin o əlfazlar əsmaən li məaniyyəhə şəriyyə. Deyir bir dəstə isimlərdir ki, şəri mənalar üçün işlədilib. Lisəbqiha minha iləl fəhm ində itlaqiha. Qərinəsiz, yəni itlaq olduğu zaman həmin o ləfslərdən həmin o mənalar anlaşılır. Sən bunu dəlil gətirdin də. Dedin ki, həqiqət-i şəriyyə nədir? Həqiqət-i şəriyyə budur ki, həmin ləfsləri şəriyyətin mənalarında gətirdiyi, işlətdiyi özdə bir cürə ki, qərinəsiz itlaq etdiyimiz zaman həmin mənalar anlaşılır. Təzə mənalar anlaşılır. Deyir, inkanət bin nisbəti ilə itlaqi şari fəhiyyə məmnunətun. Əgərçi ola, inkanət bin nisbəti ilə itlaqi şari, şariyə itlaq etməklə nisbət versin, fəhiyyə məmnunətun. Bu məmnudur. Sən bunu birbaşa şariyə nisbət verirsən ki, şariyə əqdəsi ilahi bu ləfsləri gətirib, bu mənada işlədib. Bu deyir, məmnudur. Müsadirətun, bu müsadirə olunur bu söz. Yəni, sənin sözün düzgün sözdür. Sən hüccət gətirdin həqiqət-i şəriyyəni sübut eləməkdən ötəri. Dedin ki, həqiqət-i şəriyyə odur ki, bir dəstə ləfslər gəlir yeni mənada, şəriyyət mənalarında işlədilir, qərinəsiz. Həmin bu bir dəstə ləfslərin təzə mənada gəlib şəriyyət mənalarında işlənməsi, yəni həqiqət-i şəriyyənin mənası budur. Sən bunu nisbət verdin Allaha. Hə? Deyir, bu məmnudur, müsadirədir, olmaz. Sən bunu birbaşa Allaha nisbət verirsən. Niyə olmaz? Və in kanə, və in kanət bin nəzəri ilə itlaqi əhli şər. Niyə görə olmaz şariyə əqdəsi ilahiyə nisbət vermək? Çünki sən bilmirsən həmin zaman nə cürə olub. Düzdür? Həmin zaman nə cürə olduğunu bilmirsən. Və in kanət bin nəzəri ilə itlaqi əhli şər. Əgər deyirsən onu əhli şəriətə itlaq eləsiydin. Əhli şəriətə itlaq eləsiydin. Fəlləzi yəzəmu o zaman lazım gələr hinə izin. Huvə kunuha həqaiqə urfiyyətən ləhum. Onda olacaq da həqiqət-i ürfiyyə. Hə? Həqiqət-i ürfiyyə olacaq. La həqaiqə şəriyyə. Bu həqiqət-i şəriyyə olmayacaq. Bax, bir dənə xaricdən ərz eləyim xidmətə. Ki gözəl aydın olsun. Elə bir mərhum müsənnif belə deyir. Mərhum müsənnif deyir ki, ağa, sən həqiqət-i şəriyyəni sabit etmək üçün bir dənə sübut gətirdin. Sənin müddəan, sənin davan bundadır ki, loru dildə danışıram, sənin davan bundadır ki, sən deyirsən ki, bu günləri bir dəstə əlfaz, yəni bir dəstə kəlmələr, gəlib şəriət mənalarında işlənib özdə qərinəsiz. Həmin bu bir dəstə kəlmələrin, bir dəstə əlfazın gəlib şəriət mənalarında qərinəsiz işlənməsi onu sübut edir ki, bu həqiqəti şəriyyədir. Bunu sən nisbət vermişsən şari əqdəsi ilahiyə. Mən müsənnif deyirəm ki, bu məmnudur. Sən bunu birbaşa şari əqdəsi ilahiyə nisbət verə bilməzsən. Çünki sənin məlumatın yoxdur bu barədə ki, Həzrəti Əqdəs-i İlahi bunu qərinə ilə gətirib, yoxsa qərinəsiz gətirib. Aydın? Əgər sən bunu, indi mən yenə də müsənnif deyirəm, musbituna deyirəm. Deyirəm, əgər sən bunu bin nəzəri ilə əhli şər deyirsənsə, şəriət əhlinə nəzərən deyirsənsə, onda bu həqiqəti şəriyyə olunur ki. Onda bu olur həqiqəti ürfiyyə. Aydındır. Məsələn, sən deyirsən ki, sabit edirəm ki,
məsələn, bunu şəriət əhli namaz üçün işlədib. Bu Allah olmadı ki, şəriət əhli başqa, Allah başqa. Şəriət əhli bunu namaz üçün işlədi. Bu həqiqəti mütəşərrəə oldu. Həqiqəti şəriə olmadı. Hə? Hə? Sənin bu hüccətün nədir? Batil. Gördün, rədd elədi. Bir dənə oxuyuram onu əvvəlindən, ibarət biraz çətin olduğuna görə qəşəng başa düşəcəksən. Əmma fil hüccət. Amma o ki, sən hüccət gətirdin. Fəli ənnə dəvə. Sənin davun bundadır ki, qovnuha əsmaən liməaniyhə şəriyyə. Həmin o ləfslərin şəriət mənalarının ismi olduğu üçün. Lisəbqiha minha ondan sibqət eləyər. Həmin o ləfslərdən sibqət eləyər iləl fəhm. Fəhmə sibqət eləyər. İndə itlaqiha, yəni qərinəsiz. Həmin ləfslər həmin mənalara itlaq olduğu zaman. Hə? Hərfi tərcümə eləyirəm ki, qəşəy başa düşəsən, oxuyanda çətinlik çəkməyəsən. İnkanət bin nisbəti ilə itlaqi şari, əgər sənin nisbətün həmin o ləfsləri təzə mənalarda işlətmək üçün şariyə itlaq olunsa, yəni Allaha itlaq olunsa, şəriəti gətirən Allaha itlaq olunsa, fəhiyyə məmnuətun. Bunu birbaşa şari əqdəsi ilahiyyə itlaq eləmək nədir? Məmnudur, olmaz. Çünki sən bilmirsən nə olub o vaxtı. Aydın. Və in kanət bin nəzəri ila itlaqi əhli şər, əgər sənin nəzərün, əgər sənin itlaqun bin nəzəri ila əhli şər olsa, şəriət əhlinə itlaq eləmək olsa, desin ki, bunu şəriət əhli belə işlədib, fəlləzi yəzəmu o zaman lazım gəlir ki, hinə izin belə zamanda, yəni əhli şərə itlaq elədiyin zamanda, huvə qovnuha həqaiqi ürfiyyə ləhum. Onda olur həmin o ləfslər, o mənalarda həqaiqi ürfiyyə. Hə? Ləş, lə həqaiqətə şəriyyə. Onda həqaiqi şəriyyə olmur. Firiştin, sən bunu birbaşa Allaha nisbət verə bilməzsən, çünki bilmirsən nə olub. Əgər sən bunu Allaha nisbət vermək məmnu olduğuna görə əhli şəriətə nisbət verirsənsə, onda bu həqiqət-i şəriyyə olmayacaq. Həqiqət-i mütəşəriyyə olacaq, ya həqiqət-i ürfiyyə. Aydın. Əmma fil vəchil əvvəl. Amma o vəchi əvvəldə ki, yəni sən bu sənə irad tutana cavab verdin, yəni onda olan bəhsi deyirəm sənə. Yəni deyirəm ki, sən nəyi düz eləməmsən burada. Amma fil vəchil əvvəl, amma o vəchi əvvəldə fəli ənnə qovləhu, həqiqətən onun qovlu ki, dedi ki, fəzalikə məna əl-həqiqətü şəriyyə, budur həqiqəti şəriyyənin mənası. Bax, yuxarıda demişdi ya vəchi əvvəldə ki, həqiqəti şəriyyənin mənası nə deməkdir? Şari əqdəsi ilahi gəlir, ləfsi qoyur bu mənanın üstünə. Ə? Deyir ki, həqiqət-i şəriyyə, bax, bundan sonra namaz biz buna deyəcük. Belə deyir. Hə? Bunu deyirsə, elə həqiqət-i şəriyyənin mənası budur. Belə gətirdi də. Hə? Deyir, sənin bu cür söz deməyin məmnudur. Fəzalikə mənəl həqiqət-i şəriyyə sözünü işlətməyin məmnudur. Niyə? İndi müsənnif rəhmətullah eləyə özü deyir. İzil iştihar vəl ifadə bi qeyri qərinətin, çünki deyir qərinəsiz məşhur olmaq və fayda vermək innəma huvə fi urfi əhli şər. Bu şəriət əhlinin ürfü deməkdir. Şəriət əhlinin ürfü deməkdir. Məşhurlaşıb və qərinəsiz, yəni fayda verib, nə zaman? O qədər işlənib ki, o şəriət əhlinin arasında, ondan sonra məşhurlaşıb və fayda verib həmin mənada. Demək, bu həqiqəti şəriyyə deyil, həqiqəti ürfiyyə oldu yenə də. Aydındır. La fi itlaqi şari. Nə bu ki, sən itlaq eləyəsən onu şari əqdəsi ilahiyə? Şari əqdəsi ilahiyə itlaq eləyə bilməzsən. Məsələn, tutalım ki, Allah təbarək və taala Həzrət Peyqəmbərinə buyurur ki, namaz budur.
Həzrəti Peyğəmbər də bunu tanıtdırdı insanlara. Namaz budur. Və bunlar salat sözünü eşidəndə, salat deyəndə bunlar duanı nəzərdə tuturdular. Çünki dua bilirdilər. Hə? Sonra yavaş-yavaş bunların arasında məşhurlaşır ki, salat deyəndə dua yox, namaz nəzərdə tutulur. Hə? Əhli mütəşərrəyin arasında məşhurlaşdı. Məşhurlaşdı və qərinəsiz fayda verdisə, onda bunu şariyə itlaq eləmək olmaz. Gərək kimə itlaq eləyəsən? Əhli şəriyyətə, əhli mütəşərrəyə. Aydın? Bu ürfiyyə də necə deyir, məşhuriyyə tapmıyor. Bax, bu salı kəmisi gələndə Peyğəmbər açıqlayıbdır burada. Namaz deyil. Ürf həmin şeydir də. Bax, məsələn, Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm açıqlayır, cəmaata deyir ki, bax, cəmaat, ey yuhannas. Yox, elə yox. Cəmaata, məsələn, deyir ki, səllu. Bax, səllu. Namaz qılın. Bunlar soruşurlar ki, nə cür namaz qılaq? Deyir, baxın mənə, mən necə namaz qılıramsa o cürə. Başlayır Həzrəti Peyğəmbər namazı qılmağa və bunlar görürlər. Namaz nə cürə qılınır. Sonra yavaş-yavaş bu ləfz, səlat ləfzi, yəni gələndə ki, məsələn, bunlar dua başa düşürdülər, yavaş-yavaş bunların arasında məşhurlaşır ki, Peyğəmbər bunu belə deyib. Namaz buna deyirlər. Sonra ücəyə artıq nə olur? Bu başlayır qərinəsiz fayda verməyə. Şeydən, işğaldan xaric deyil, müsənnifin sözü. Söz yox, mən başa düşürəm sən nəyi nəzərdə tutursan. Sən tutduğun şey düzdür. Müsənnif düz tutmayıb. Məsələ budur. Amma məsələ burasındadır ki, bunun da yəni sözündə həqiqət var. Bu fikirləş, düşündürməyə vadar edir. Bu şəriət əhlinin içərisində nə oldu? Məşhurlaşdı. Düzdür? Şəriət əhlinin içərisində məşhurlaşandan sonra qərinəsiz başa düşüldü ki, bu namazdır. Səlat sözü namazdır. Onda hardan sən bunu itlaq edirsən Həzrət Əqdəsi İlahiyə? Elə itlaq elədinsə bunu əhli şəriətin üstünə. Əhli şəriətin üstünə itlaq elədinsə bu həqiqi şəriyyə deyil. Həqiqəti şəriyyə deyil. Bu oldu həqiqəti ürfiyyə ya da həqiqəti mütəşərrəə. Aydın? Deyir ki, və əmma fil vəcihil əvvəl, birinci vəcdəki, yəni sən iradı birinci vəcdən ki, rədd elədin, fəli ənnə qovləhu, həqiqətən onun qovlu ki, yəni o rədd eləyənin qovlu, fəzalikə məna əl-həqiqətü şəriyyə, dedi ki, həqiqəti şəriyyənin mənası elə bu deməkdir, məmnuun, bu cür demək məmnudur, niyə? İzil iştihar, çünki məşhurlaşmaq, vəl ifadə bi qeyri qərinətin, qərinəsiz fayda vermək innəma huvə fi urfi əhli şər. Həqiqətən bu, əhli şəriyyətin ürfündə belə idi. Məşhurlaşdı və qərinəsiz fayda verdi. La fi itlaqi şari nə bu ki, Həzrəti Əqdəsi ilahiyə itlaq eləyəsən, şariyə itlaq eləyəsən. Fəhiyyə inə izin, deyir bəs bu, belə bir zamanda olur həqiqətən urfiyyətən ləhum. Yenə də həqiqəti ürfiyyə olur onlar üçün. Lə şəriyyə. Nə şəriyyə. Aydın? Və amma fil vəcihi sani. Amma ikinci, yəni iradun. İkinci cavabın. İrada ikinci cavabın. Yəni, nədə işğal var? Fəlima əvrədnahu ələl hüccə. Yəni, sən o hüccətü ki, sənin irad varid elədik biz, əvrədnahu, yəni biz irad varid elədik, ələl hüccə, sənin hüccətü və. Yəni, birinci ki, sən hüccət gətirmişdün ki, həqiqəti şəriyyə var. Yəni, biz o ləfsləri eşidən kimi beynimizə həmin mənalar təbadur eləyir. Biz sən o hüccətü nə cür batil elədik, irad varid elədik. Deyir, həmin o iradlarımız bu ikinci cavabın da üstünə sabitdir. Nə idi bu? Deyir ki, min ənnə səbqə iləl fəhm bi qeyri qərinətin. Deyir ki, həmin o mənaların beynə sibqət etməsi qərinəsiz innəma huvə bin nisbəti iləl mütəşərrəə. Deyir, onlar mütəşərrəəyə nisbətdə belədir. La ilə şari, şariyə nisbətdə yox. Yəni, eyni söhbət. Elə bu mərhum müsənnif dolanır, fırlanır, əhli mütəşərrəənin üstündə dayanır. Deyir, bunun şari ilə heç bir əlaqəsi yoxdur. Yəni, biz bunu varid edirik yenə də sənin ikinci cavabı da. Aydındır.
Hüccətun nafin, vəcihan inşallah gələn dərs. Vəssalamu aleykum.